Salam değerli izleyicilerim. Bugün ben yeniden sizlerleyim. Pediatrınız Hayale İbrahim kızı. Bugünkü mevzuma geçmezden önce yeniden her birinizden xahiş ederdim ki, kanalıma destek için abone olasınız. Ve mümkünse paylaşın ki, herkes mariflendirici faydalı məlumatlardan yararlanabilsin. Dərin teşekkür ederim. Bugünkü mövzum gün vurma halı haqqındadır. Yəni bildiyiniz kimi mövzumun hal-hazırda ən aktual problemlerinden biridir. Təəssüf olsun ki, çimərlik mövzumunu gəldiyi üçün günəş şüalarının təsirinə hər birimiz çox məruz qalırıq və bunun təsirindən gün vurma baş verir. Açıq havada istirahat edərkən mütləq gün vurmanın təsirindən özünüzü qorumalısın. Çünki bu zaman qan dövranı pozulur, tərləmə, toxumalarda oksigen çatışmazlığı baş verə bilir və bundan başqa ümumi mərkəz sinir sistemində, yəni narahatçılıqlar baş verir, ciddi orqan və sistemlərdə fəaliyyətində pozğunluqlar yaranır, hətta koma vəziyyətinə də düşə bilər insanlar. Mütləq şəkildə biz bilməliyik ki, gün vurma halının baş verməmək üçün hər hansı bir papaqdan, panamadan, şlyapadan və yaxud hər hansı bir məsələn, vasitələrdən istifadə edərək gün vurmanın qarşısını almalıyıq. Mütləq şəkildə ilk növbədə saat 11-4 radələrində gün vurmanın təsirindən qorunmaq üçün çalışın ki, çölə çıxmayasınız. Yüksək rütubətli havada ehtiyatlı olmaq lazımdır. Ən əsas da ürək damar sistemi və endokrin sistemi xəstəlikləri olan xəstələr mütləq şəkildə özlərini qorumalıdırlar. Bundan başqa, 1 yaşa qədər uşaqlar və 60 yaşdan yuxarı insanlar da mütləq qorunmalıdırlar. Çünki gün vurma halı nəticəsində istilik mübadiləsi pozulur və bu zaman insan orqanizmində temperatur tənzimlənməsi pozulur və vəziyyət daha da ağırlaşır, hətta koma vəziyyətindən ölümə də gətirə bilər. Gün vurma halını, yəni sadə bir xəstəlik, hər hansı bir patoloji hal kimi götürürük. Xəstəlik deyilmir, əslinə qalsa buna bir hər hansı bir patoloji vəziyyətdir. Bu halda, yəni yaranmamağının ilkin növbədə səbəbkarı özümüzdür ki, özümüzü qorumalıyıq. Mütləq düzgün qidalanmalıyıq. İlkin növbədə çölə çıxmazdan öncə çoxlu qida qəbul etmək olmaz. Çünki bu zamanda mədə varsaq narahatçılıqları yaranır və qusma qaytarma hallarının baş verməsi daha çox müşahidə edirik. Əgər ki, gün vurma halları baş veribsə, yüngül, orta və ağır dərəcədə ola bilər. Yüngül dərəcədə ümumi baxdıqda biz sadəcə görürük ki, həmin insanlarda ümumi zəiflik, halsızlıq, yuxululuq, bəzən qusma halları, baş ağrı, baş gecəllənmə müşahidə edirik. Ürək bulanma halları baş verir, nəbzin sürəti artır, nəfəs almada çətinləşir. Çünki istilik tənzimi pozulur deyənə biz onlarda bu cür halların olduğunu müşahidə edirik. Mütləq şəkildə çalışın ki, soyuq sudan istifadə etməyin. Sadəcə, məsləhətim odur ki, həmin xəstələ, həmin insanı sərin bir yerə çəkəsiniz və alnına nəm kompres qoyasınız. Bundan başqa başının altını qaldırırsınız, yan tərəfə çevirin, çünki qusma halları olduqda həmin insanda boğulma baş verə bilər, bunun qarşısını almalısınız. Ürək pullanma, qusma baş verməmək üçün mütləq şəkildə onu nəzarət altında saxlayın, ayaqlarını qaldırın, sərin su verin, 1,5-2 litrə qədər su içməyiniz gün ərzində mütləq vacibdir ki, bunu gün vurma halını baş verməməzdən öncə, yəni biz yay fəslində ümumi gün ərzində hər gün çalışmalıyıq ki, 1,5-2 litrə qədər su içək. Yəni bu bizim gündəlik tələbatımızdır sözsüz, amma buna riayət etmək hər bir insanın ilkin növbədə öz sağlamlığının qeydinə qalmaq borcudur. Güneş vannaları qəbul edərkən çalışın ki, 15-20 dəqiqə, məsələn, qəbul etdikdən sonra bir müddət ara verin və yenidən davam edib güneş vannası qəbul edə bilərsiniz. Əgər ki, biz həmin orqanizmdə, məsələn, orta dərəcəli gün vurma halları baş verə bilər ki, bu zaman həmin insanlarda tam iştahsız olur, gözlərinin qarşısında sanki sayrışan milçəklərin olduğunu qeyd edirlər, tənəfüsün sayı artır, hətta burun qanaxması və hərarətin 40 dərəcəyə qalxması halları da müşahidə edilə bilər.
Bundan başqa artıq, məsələn, bəzi insanlar var ki, gün vurma halına çox diqqət yetirmirlər və təəssüf olsun ki, bu ağır dərəcəyə çətir gətirib çıxa bilər. Və ağır dərəcəli əgər ki, deməli, gün vurma halı baş veribsə, bu zaman dəriyə baxdıqda solğun, gözün ətrafı, ağız ətrafında sianatiklik, yəni göyərmələrin olduğunu qeyd edəcəyik. Şuur pisləşəcək, halüsinasiyalar görəcək, mütləq həmin nahiyələrə, yəni gün vurma halının qarşısını almaq üçün, daha da vəziyyətin ağırlaşmamaq üçün hər hansı bir vasitələrdən istifadə edin və yaxud da ki, buz hissəcikləri qoyaraq istilik tənziminin qarşısını alın. Çalışın ki, soyuq su qətiyyən verməyin. Su duz tarazlığını bərpa etmək üçün dediyim kimi bolca mineral qazlı sular verin. Şuuru itdikdə amonyak iylədin. Əgər təzyiqi normallaşmırsa, bu zaman diuretiklərdən, yəni silik qovucularından istifadə edə bilərsiniz. Hər hansı bir, məsələn, insanlar vardır ki, ürək çatışmazlığına əziyyət çəkirlər və bu zaman asfiksiya halları, yəni ürək çatışmazlığı baş verirsə, kafein istifadə edərək həmin insanlarda yarana biləcək fəsadların qarşısını ala bilərsiniz. Yəni, bu etdiyimiz vasitələrin hər biri təcili yardım gələnə qədər bizim xəstə üçün görə biləcəyimiz ilkin tədbirlərdir. Çalışın ki, mütləq şəkildə gün vurma hallarının baş verməmək üçün bunu nəzarət altında saxlayasınız. Çünki hər bir insanın ilkin növbədə baş verə biləcək hər hansı bir problemin səbəbkarı birinci özümüzdür. Çalışaq ki, qoruyaq və qorunmaq üçün də ilkin növbədə özümüzə nəzarət altında saxlayaq. İsti şəraitdə bu cür halların baş verməmək üçün çalışın ki, bolca maye qəbul edin, sərin duş qəbul edəsiniz, üzünüzü ara sıra su ilə yuyun, yəni nəmləndirin. Çölə çıxmazdan əvvəl çoxlu yemək yeməyin və bədənə çünki əlavə yük vermək bu əlavə narahatçılıqların, fəsadların yanmasına səbəb ola bilər. Bugünkü mövzumuz bu qədər. Diqqətiniz üçün təşəkkür edirəm.